Əbilfəz Elçibey diränsəydi hakimiyyətdə qalmaq üçün. İndi bəziləri deyir, ay diränsəydik sürəti öldürərdik filan. Sürət orada çox kiçik e, oyunçu idi. Əbilfəz Elçibey hakimiyyət üçün diränsəydi, Bakıda müxtəlif şirkətlərdə yerləşdirilmiş 2000 xüsusi adam Bakını qan gölünə çevirəcəkdi. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Bütöv Azərbaycan Birliyi Mərkəzi Şurasının sədri Aqil Səmədbəyli deyib. Aqil Səmədbəyli Azərbaycanı çox fəcizəli bir tələyən gözlədiyini Ona görə də Əbilfəz Elçibəyin vaxtında ən düzgün qərar verdiyini bildirib. Bakının içərisində 2000 xüsusi adam yerləşdirmişdilər e, beynəlxalq şirkətlərin mühafizəçisi adı altında. Və yadınızdadsa e, Nəsiminin e, Nəsimi rayonunun xalq şəphəsinin qərargahına qumbara attdılar. Allahdan qərargahda adam yox idi, ölen olmadı. O xəbərdarlıq idi. Yəni Bakını qan gölünə döndərəcəkdi o 2000 nəfər xüsusi yerləşdirilmiş və güvənlik adı altında gətirib oriyə yerləşdirdikləri adamlar. E, Əgər Əbülfəz Elçibey hakimiyyətdə dirənsəydi və Azərbaycanı e, çox fəlakətli nəticələr gözləyirdi. 2-yə bölünəcəydi. Kür çayından o tərəfə sürətin nəzarətində yenə rusları dəvət etməyə hazırlaşmışdı. Plan bu idi. Elçibey dirənsə e, sürət Kürdən o tərəfə Gəncədə hökumət elan edir, rusu dəvət eləyir və ruslar da hazır vəziyyətdə gözləyirdilər. Gəlirlər. Bakıda da e, terror bir neçə yerdə terror olur, xalq ayağa qalxır. Elçibəy və tərəfdarlarını öldürürlər, qovullar və beləliklə Azərbaycan çox dəhşətli bir vəziyyətə düşür. Elçibəy Azərbaycanın bunlardan xilas elədi. Heydər Əliyevi Süleyman arxasında onsuz da bütün qüvvələr Heydər Əliyevin hakimiyyətə gəlməsi üçün razılaşmışdılar. Heydər Əliyev Rusiyaya səfər eləyəndə İngiltərə səfiri ilə də görüşmüşdü və arxasında həm Rusiya var idi, həm Türkiyə var idi. Süleyman Dəmirəl kimi bir nəhəng durmuşdu arxasında lobbiçiliyin eliyirdi. 2 aydan bir Heydər Əliyev Naxçıvan məclis başkanı olanda gətirirdilər bura və Türkiyə kamo oyuna Naxçıvan Cumhurbaşkanı kimi təqdim eliyirdilər, reklam edirdilər və s. Yəni dediyim kimi Əbilfaz Yerçi bəyin başqa şansı yox idi və Əbilfaz Yerçi bəy ən düzgün seçimi elədi.